Zəngilan rayonunun Ağalı kəndində ilk əmək yarmarkası keçirilib. Yarmarka Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi tərəfindən təşkil olunub. Dövlət və özəl sektordan olan 26 işə götürən müxtəlif istiqamətlər üzrə 253-ə yaxın vakansiya təqdim edib. Yarmarkaya qatılan sakinlərə vakansiyalar, iş öhdəlikləri haqqında məlumat verilib. Müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib, uyğun namizədlərin qeydiyyatı aparılıb. Burada dərhal yerində Dövlət Məşğul Agentliyi tərəfindən göndərişlər verilir. Göndərişlər verilən kimi işə götürən özü reaksiya verir, işçini dəvət edir müsahibəyə, müsahibədən sonra onun müqaviləsi, əmək müqaviləsi bağlanır. Mən də bir ex-kitabxanaçı olaraq bunu demək istəyərdim ki, belə yarmarkaların təşkil olunması Ağalı rayonu, Zəngilan rayonu sakinlərin üçün çox əlverişli, əhəmiyyətli olar. Mən özüm Ağalda işləyirəm, işlə təmin olmuşam, çox sağ olsun devlətimiz. İndi də qızım üçün bir münasib iş axtarıram ki, qızımı işlə təmin edirəm.